Ha. Rəşad qardaş, qardaşlar sual verirlər. Namazda hərəkətlər, yəni namaza aid olmayan hərəkətlər. Müəyyən adamlar var ki, qırağa baxırlar. Müəyyən adamlar var ki, saqqalınla oynayır ya yaxud üstünü nəsə də qaşıyır, belini. Onlar namazı batil edirmi o əməllər və hansı dərəcədə mümkündür onu eləmək, o icazəlidir və hansı ki olmaz. Ümumiyyətlə bütün alimlər ittifaq ediblər ki, namazda az hərəkət namaza fəsad etmir, namazı batil etmir. Səhi görüş budur. Az hərəkət namaza təsir etmir. Ayşə radiyallahu anhə deyir ki, kənə Rasulullah sallallahu aleyhi və səlləm yusalli vəl-bəbu aleyhi muğlaq. Namaz qılırdı Allahın Rəsulu və onun üzərinə olan qapı bağlıydı. Fəci'tu fəstəftəhtu fəfətəhəli. Mən də gəldim deyir, qapını açmasını tələb etdim. Yəni, qapını açmağını istədim. Namaz qılır, qapını açmağını istəyib. Deyir, fəfətəhəli thummə raca'a ilə musalləh. Gəldi qapını açdı, sonra getdi namazına. Ayrılmıyım namazdan. Namaz qıla-qıla. Bir yaxud iki addım atıb, qapını açıb, qayıdıb namaza. Alimlər buradan götürüb deyirlər ki, namazda hərəkət ehtiyac varsa, əzbərləyin bunu, ehtiyac olduğu təqdirdə namazda hərəkət etmək namaza fəsad etmir. Burada ehtiyac var idi yoxsa yox? Var idi. Ona görə İbn Rüşd və İbn Teymiyyə Rahim, İbn Abdülbar əleyhi rəhmətullah icma nəql ediblər ki, ehtiyac varsa hərəkət etmək namaz batil etmir. Lakin dabiti nədir? Hərəkətin. Az hərəkət. Çünki az hərəkət etmir. Yəni, 3 addım, 4 addım olsa namaz batildir. Hə? Yəni, biz nə dedik? Səhi görüşə görə namazda ehtiyac varsa az hərəkət etmək namazı batil etmir. Bunu bildik. Bu da haqq. Lakin nədir az hərəkət, çox hərəkət? Necə bilim ki, mən az elədim, çox elədim? Nədir bunun dabiti? Bir çıxış yolu, qaydası var bunun bir tərifi? Fuqaha bu barədə ixtilaf edib. Bir neçə görüş deyiblər. Məsələn, Şafilərlə Həmbəllər deyiblər ki, az çox söhbəti urfa qayıdır. Urf. Yəni, insanların urfuna, adətinə. İnsanların baxışında, urfunda əgər az hansı azdırsa, o azdır. Çox hansı çoxdursa, o çoxdan gedir söhbət. Məsələn, Hənəflər deyiblər ki, az çox necə bilinir? Az hərəkət, çox hərəkət. Deyir, əgər qırağdan baxan görsə, sənə baxsa və şək eləməsə ki, sən namazda deyilsən, şək eləməsə, o çoxdur, deyir. Namaz batildir. Yox, şək gələsə, bu namazadır, yoxsa yox, deyir, o azdır, deyir. Nə demək ilə? Bildin dabiti. Baxıram mən, sən hərəkət edirsən axı. Mən baxıram uzaqdan sənə. Sən hərəkət, biz hərəkətin dabitindən danışırıq. Payı bu namaz qılmır. Yəni, uzaqdan baxıram, sən o qədər hərəkət edirsən ki, şək eləmirəm ki, bu namazda, sən namazda deyilsən, bu hərəkətdə olan insan namazda ola bilməz. Vəssalam, namaz batildir, deyir. Yəni, çox hərəkətdir və çox hərəkətdə namazı batil edir. Yox, əgər şək gələsə, bu namaz qılır, yoxsa hərəkət eləyir. Hərdən eləyir, az eləyir. Deyir, onda deyir, namaza fəsad etmir. Yəni, onlar dabiti bu cürünə deyiblər. Hər bir halda, Allahu aləm, biz deyirik ki, az hərəkətdə ehtiyac varsa, az hərəkətdə heç bir problem yoxdur. Lakin, indi sən dediyin ki, məsələn, kimsə belə saqqalını biraz nəsə eləyir, yaxud köynəyini düzəldir, yaxud üstü açılıb, bir şey belə açılıb, belini bağlı. Bunlar hamısı az hərəkətdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir yaxud iki addım attı, qapını açdı, gəldi. O səhih hədisdir, Ayşə radiyallahu anhə deyir. Bu deməkdir ki, az hərəkət qətiyyən zərər vermir, əlhamdülillah. Siz dediyiniz hərəkətlər, bu olur insanlardan, məsələn, hərdən əlini salır, hərdən qaldırır, hərdən üzündə nəsə eləyir. Yəni, bunlar
Cüzi hərəkət, az hərəkət sayılır. Lakin insan, məsələn, namazda gedir, gəlir, oturur, artıq çox hərəkət namazı batıl edir, Allah daha doğrusunu bilir. Rəşad qardaş, bununla bağlı ilə sualın davamı, yəni Peyğəmbər s.ə.v-nin hədis Ayşə anamızdan gələn hədis Bəli. Ki, qapı açıldı, o ratibə namazı, sünnə namaza aid idi, yoxsa fərz namaza olduğu barədə? Allahu ələm, mən... Yəni bu hərəkəti fərzdə deyiləmi mən olur? Mən bilmirəm, o Peyğəmbər s.ə.v hansı namazı qılırdı, nafilə yoxsa fərz? Yadımda, yəni fərz namazda da eləmi hər bir olur, halda, məcbur. Ayşə radiyallahu anhə deyir ki, kənə Rasulullah sallallahu aleyhi və səlləm yusalli, namaz qılırdı, vəl-bəbu aleyhi muğlaq, qapıda bağlıydı. Biz buradan götürüb deyirik ki, yəni alimlər deyirlər ki, namaz qılanda hərəkət, həmin namaz qılanda hərəkət istər fərz namazın olsun, istər nafilə namazına olsun, nafiləni ifsad edən fərzi də ifsad edir. Məsələn, biz deyirik ki, namazda gülmək, Var təbəssüm etmək, yox, belə az üzün. Var gülmək. Səs çıxır. Əməlli insan gülür. Gülmək namazı batil edir. Bu, ola bilməz ki, nafilə nedir, fərz etmir. Aydın axı, ona görə namazda gəldisə sözü, fərq eləmir. Məsələn, biz deyirik ki, namazda işarə eləmək olar salamla. Yəni, sənə salam verirlər, sən işarə eləyirsən. Bu, nafilədə də olar, fərzə də olar, hə, işarə eləyirsən, hə. İşarə olur. Yaxud ehtiyac varsa namaza tüpürmüyorlar yoxsa yox? Olar. Niyə? Bu indi biz deyək ki, nafiliyə aiddir, fərzi axtara hansında fərq eləmir. Nafilədə astıran adam özü elhamdülillah deyə bilər. İstər nafilədə, istər fərzdə. Ona görə biz burada deyirik ki, yaxud ayaqqabıda namaz qılmaq. Ayaqqabıda namaz qılmaq olar, olmaz? Olar. Ayaqqabıda namaz qılmaq olar. Nafilədə olar yoxsa fərzdə? Heç bir fərqi yoxdur. Namaz qılmaq olar. Nafilə də namazdır. Fərzi namazdır. Aydın oldu, axı. Ona görə bu kimi məqamlarda, bu kimi yerlərdə heç bir işgəl yoxdur ki, hərəkət məsələsi bu yerdədir. Yəni, Allah daha doğrusunu bilir. Sizə qılmaq xeyir.